Rusiyanın ən qaranlıq illəri yaxınlaşmaqdadır. Qızıl taç çarın ayaqları altında yuvarlanır. Azadlıq eşqi alovlarla sona çatır. Çoxlarının qidasızlıq və bədbəxtlik gözləməkdədir. Vəba tərk edilmiş kəndlərdən keçəcək. İnsanlar xarabalıqdakı evlərindən qaçacaqlar və aclıq bir çox ac insanı öldürəcək. Göllər yanğın alovlarının işıltısı ilə parlayacaq. Lermontov hələ inqilabdan bir əsr qabaq 1829-cu ildə Peyğəmbərlik adlı poemasında belə yazırdı. Onun şeirindəki təsviri Məhəmməd Əsəd bəy 100 il sonra bütün dünyaya tarix kitabı halında yazdı, amma bu dəfə hamısı tarixin gerçək üzü idi. Çar uşaqları ilə oynamalı, güllərinin qayğısına qalmalı, ancaq imperatorluğu idarə etməməlidir, deyə çar ailəsinin qeyri-rəsmi vəziri Rasputin belə deyirdi. Əsəd bəy obyektiv bir araşdırma etdi və bütün Avropanın böyük maraqla oxuduğu bestselleri müəllifin dili ilə desək, dünyanın ən bədbəxt insanı Çar 2. Nikolay haqqında bioqrafik kitab yazdı. İlk öncə, bir imperatora, dünyanın ən zəngin insanına, sərvətinin və dövlətinin ucu-bucağı olmayan Çara, dünyanın ən bədbəxt insanı deməsinə görə onu qınasaq da, bu qəddar gerçəkliyi Əsəd bəy İnqilab qarşısında əsəri ilə sübuta yetirdi. İndiyə kimi Nikolay haqqında bütün dünya ölkələri proqramlar hazırlayıb, tarixçilər kitablar yazıb. Qısacası, bu mövzu yeni deyil. Bizim mövzumuz Nikolayın həyatını bütün dünyaya çatdıran öz yazıçımız gələcəkdə özünə Qurban Səid ləqəbini götürəcək Əsəd bəydir. Onun yazdığı kitabdır. Bu gördüyünüz kitab alman dilindən fransız dilinə Morris Tenin tərəfindən tərcümə edilmişdir. 1935-ci ildə tanınmış poet nəşriyyatı tərəfindən nəşr olunub. Fransız oxucu Əsəd bəyi artıq uzun zamandır tanıyır, oxuyur və təqdir edirdi. Bu kitab ilə bir daha Əsəd bəy Fransadakı oxucuları üçün yeni, böyük bir iş görmüşdü. Əsəd bəy bir rəssamın fırçasından çıxan sehirli rənglər kimi Çar 2. Nikolayın psixoloji portretini çəkə bilmişdi. Çünki ancaq o, Çar və sıravi insanın arasındakı uçurumdan, uğursuzluğa düçar olmuş çardan, lakin eyni zamanda ideal bir atadan bu səviyyədə gözəl kitab yaza bilərdi. O, tək Nikolayın portretini Avropalı oxuculara çatdırmırdı. Əsəd bəy 15 yaşına dək Çar Rusiyasında yaşadığından ölkəyə və əhalisinə bələd idi. Keçmişi onun yaddaşına hopub qalmışdı. Buna görə o, qızıl meydanı, altın rəngli qübbələri, olan kilsələri, sarayları, opera və balet teatrlarını, amma eyni zamanda dar ağacları qurulan küçələri, şimalın qarlı çöllərini, Krımın günəşli sahillərini, dumanlı meşələri, generalları, rahibləri, polisləri və inqilabçıları doğru təsvir edə bilirdi. Kitabın strukturunu da gözəl və məntiqli qurmuşdu. O, 2. Aleksandrın dinamitlər vasitəsilə törədilən suiqəstin nəticəsində öldürülməsi ilə kitaba başlayır. Daha sonra taxta keçməsi ilə uzun həyəcan verici və keşməkeşli bir çar həyatından bəhs edir. Sonda isə çar və onun ailəsinin İpatyevin evinin padvalında qətliamı ilə bitirir. Mövzu çox böyükdür, çünki Əsəd bəy bəlkə də öz iradəsinə qarşı olsa da möhtəşəm tarix kitabını yazdı. 1868-ci ildən 1918-ci ilə qədər bütün Rusiyanı, bütün tarixin ən böyük sosial transformasiyasını 2. Nikolayın timsalında göstərə bilmişdi. Avropalı tarixçilər kitabın bir məqamını tənqid edir, Əsəd bəyin mühakiməsini, yəni bir mənalı mühakiməsini. Əsəd bəy bu kitabda bəlkə ya da sözlərinə yer buraxmır, dəqiq yazdığını hesab edir. Bu da təbii ki, mütləq mühakimə etməkdən daima çəkinən tarixçiləri biraz narahat edir. Çünki Əsəd bəy heç vaxt çarı görməmişdi və bu səbəbdən psixoloji halını, Nikolayın əhval ruhiyyəsini dəqiq yazmaq qeyri-mümkün idi. Bəzi tarixçilərin ikinci bir narahatlığı da bu idi ki, Əsəd bəy Nikolayın şəxsiyyətinə obyektiv yanaşmasın. Buna səbəb sizə birinci proqramda danışdığım Əsəd bəyin anasının kommunist olması idi. Çünki Əsəd bəyin kitabları dünyaca bestseller olduğunda onun şəxsi həyatı ilə maraqlanan çox insanlar olurdu. O dövrdə Əsəd bəyin verdiyi müsahibələri, yazdığı köşə yazılarını oxumaq Avropalı tarixçilər, romançılar və sıravi oxucular üçün
fantastik bir şey idi. Belə ki, artıq Avropalı oxucular çox yaxşı bilirdi ki, Əsəd bəy neft milyonçusu ailəsində doğulub, anası inqilabçıların dostu radikal kommunist olub, özü qafqazlı mühafizəkar olub. Bütün bunlara görə Əsəd bəyin bu əsərində obyektivlikdən uzaq hesab oluna bilərdi. Lakin zaman keçdikcə hər kəs anlamışdır ki, bu kitab tam bioqrafik, tarixi bir əsərdir. Amma o dövrdə Nikolayın hisslərini necə təsvir etməsi daima sual altında qaldı. Mən bu kitabı oxuyanda və Əsəd bəyin də şəxsi həyatı ilə tanış olduğumda əslində hiss etmişdim ki, Nikolayın timsalında Əsəd bəy öz hisslərindən yazaraq dahiyanə ədəbi bir manevr etmişdir. Amma bunu dilə gətirməyə çəkinirdim. Çünki belə bir şeyə əmin olmaq qeyri-mümkün idi. Məsələn, bir məqamda Əsəd bəyin ikinci Nikolayın babası, ikinci Aleksandrın amansız sui-qəsd nəticəsində öldürülməsi ilə bağlı onun zehnində və ürəyində qalan hisslər ilə bağlı yazır. Nikolayın gənc ağlı sarayın çölündə bombaların, sui-qəstlərin və ölümün olduğuna inanmağa başlamışdı. Babasının sui-qəst ilə amansızca öldürülməsi, özünün də az yaşı olmasına baxmayaraq, şahid olduğu intriqalar, əlbəttə uşaq ruhunda və şuur altında sir dolu izlər buraxacaqdır. Bu sətirlər olduqca təsirlidir. Çünki bu, ikinci Nikolayın deyil, Əsəd bəyin özünün hissləridir. Əsəd bəy həmin vaxt 9 ilə tərcümə olunmuş beynəlxalq bestseller olduğu üçün məşhurlaşmışdı və bioqrafik əsərlər yazırdı. Amma kitabda üstü örtülü bir tərzdə öz portretini çəkmişdi. Özünü yahudi bir mühacirdən göstərişli bir müsəlman yazıcı və məcərəçi kimi təqdim etsə də, əslində Nikolay ilə öz arasındakı oxşarlıqları dərinləşdirirdi. Əsəd bəyin bir məktubunda artıq fikirlərin bir mülahizə yox, dəqiq olduğuna görə bilərik. Belə ki, Əsəd bəyə heyran olan bir qadın var idi. O, yarı alman, yarı italyan, Mussolini ailəsinə yaxın idi. Şəkildə gördüyünüz qadın elə Pima Andreyanın özüdür. Biz Əsəd bəyi araşdırdığımızda Pima Andreya ilə aralarında intellektual bir sevgi münasibəti olduğunu görürük. Aralarındakı münasibət çox yaxın olmasına baxmayaraq, Əsəd bəy öz əsl kimliyini, yəni Yahudi olduğunu, əvvəllər adının Lev Nisimbam olduğunu ona belə bildirmirdi. Əsəd bəy ölənə kimi öz kimliyini, hətta dəlicəsinə aşiq olan qadından da gizlətmişdi. Ekranda gördüyünüz məktub Əsəd bəyin nadir əlyazmasıdır. Əsəd bəyin kolleksiyonçusu dostum Alman naşir Hans Jürgen Maurer'in arxivindən bir məktubdur. Həmçinin Əsəd bəyin nadir şəkillərini tapa bildim və şəxsən ilk dəfə Əsəd bəyin öz əlyazması ilə yazılmış məktubu görə bildim. Gələk məktubumuza. Əsəd bəyin 1940-cı ildə Pima Andreya yazdığı məktubda deyilirdi. Çar ilə mənim xarakterim eynidir. Mən də olsam onun kimi edərdim. Sizinlə paylaşdığım məktubdan bu kiçik fraqmentdə də artıq məlum olur ki, Əsəd bəyin ikinci Nikolay haqqında yazdığı bioqrafik kitab ona görə böyük uğur qazanmışdır ki, o öz xarakterini Nikolayda yazmışdı. Hər ikisi əzab çəkirdi, hər ikisi zənginlikdən yoxsulluğa düşər olmuşdu, hər ikisinin canında xəstəlik var idi, hər ikisi sui-qəstlərə şahid olurdu. Əsəd bəy, Bakının kapitalist mədəniyyətin sarsılması ilə başladığı 1905-ci il oktyabr ayında anadan olmuşdu. Həmin ayın 17-sində isə Çar 2. Nikolay artan inqilabçı tələblərin qarşısını almaq üçün xalqına konstitusiyan bir sistemə keçəcəyi ilə bağlı saxta bir söz verir. Ölkənin hər küncündə üsyanlar, yağmalar və qətliamlar yaşamaqdaydı. Robert Tucker yazdığı Stalin as Revolutionary kitabından da tanış oluruq ki, Bakı küçələrində kazaklar at sürür, güya ictimai asayişi qoruyacaqlar deyə Bakı xalqına divan tuturdular. Hələ təzə-təzə göz oxşamağa başlayan Bakıda tikilən yeni villalar, əgər zəif varlı bir şəxsin idisə, rahatlıqla yağmalanırdı. Əsəd bəy elə bir anda anadan olmuşdu ki, Bakının hər küçəsindən barut qoxuları gəlirdi, hər addım başı qətliamlar törədilirdi. Bu şərtlər altında qoca neft milyonçusu Nusimbaum oğlu balaca Əsədi ən yüksək səviyyədə qoruyur və təhsilindən geri qoymurdu. Eyni ilə Nikolayın böyüdüldüyü kimi Əsəd bəy özünü Nikolay ilə eyni səviyyədə hiss edirdi. Buna görə ən məhrəm hisslərini belə Nikolayın timsalında göstərərək Avropalı oxuculara əsərə heyran buraxmışdı.
və dövrün tarixçiləri bu əsərlə mat vəziyyətində salmışdı. Araşdırdığımızda görürük ki, elə təcrüməçi Morris Tenney kimi Avropalı ziyalılar bu kitabın təbliğatı ilə məşğul olur ki, Birinci Dünya Müharibəsindən sonra monarxları əvəz edən diktatorlar bu kitabdan dərs çıxarsın. Bizim tariximizi dünyaya çatdıran Əsəd bəyin kitabı dövrün dövlət başçılarını belə marifləndirirdi. Dostlar, bu kitabı da Fransanın arxivindən ona görə əldə etmişdim ki, Fransada yenidən nəşr edim. Bunun üçün kitabın üzünü köçürmək lazım idi. Belə bir faydalı və gözəl işi öz həmyerlilərim ilə etmək istəmişdim. Bu səbəbdən sosial şəbəkədə üz köçürmək ilə bağlı status yazdım və qısa zamanda 30 nəfərdən çox könüllü olduğunu bildirdi. Bu yoldaşlar Azərbaycan Xarici Dillər Universitetinin və eləcə də Gəncə Dövlət Universitetinin Fransız Dil Fakültəsinin tələbələri idi. Kitabı 7 hissəyə böldüm və səhifə-səhifə skan prosesindən keçirib könüllülərə göndərdim. Onların hamısı kitabın üzünü köçürüb mənə göndərdilər. Bu faydalı işdə öz əməyini əsirgəməyən heç vaxt tanımadığım dəyərli şəxslərə təşəkkür edirəm. Kitabın üz qabığı belə hazırdır. Post-Covid dövründə artıq nəşri proqramlaşdırılmışdır. Yenidən mövzumuza qayıdaq. Əsəd bəy Nikolayın və ailəsinin qətliamı səhnəsi sənədlərə əsasən yazıb və bu səhnəni ədəbi peşəkarlıqla elə təsvir edib ki, yəqin bu səhnəni yazarkən özü də təsir altında olub. Hətta onun qələmi o anda necə tutması belə düşünə bilmirəm. Maraqlı gəldi ki, həmin dövrdə fransız qəzetlərində bu kitab haqqında nələr yazılıb. Bunun Fransadakı qəzetlərin toplandığı arxivə, yəni Qalikaya baş vurdum və 1935-23 noyabr tarixli dövrün ən çox oxunan Le Nouvel Littéraire, yəni ədəbi xəbərlər qəzetində tənqid bölməsində Əsəd bəyin bu əsərinin fransız tənqidçilər tərəfindən məqalə yazıldığını tapa bildim. Tənqid müsbət idi və bir neçə cümlə də sirli yazıçının həyatından yazmışdılar. Nikolay haqqında çox filmlər çəkilib, amma bunlardan ən çox bəyəndiyim Netflix-də yayınlanan The Last Car versiyası oldu. Mən kitabı oxumuş, həmçinin 6 hissəli mini seriala baxan birisi kimi ehtimal edirəm ki, filmin senaristləri Əsəd bəyin Çar II. Nikolay haqqında yazdığı kitabdan bəhrələniblər. Belə deyim, hadisələrin axarı ilə bağlı qurğu eynidir. Otaqlar eynən Əsəd bəyin yazdığı kimi bəzədilib və filmdəki qətliyam səhnəsində qan damcıları Əsəd bəyin kitabında təsvir edildiyi kimi göstərilib. Bu proqramla bağlı sualınız olarsa, şərhə yazmağı unutmayın. The Last Char, yəni sonuncu Char serialına baxsanız, şərh bölməsində müzakirəsini edə bilərik.